Hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Açıq-açıq kitablarda səhifə 160-ı. Mövzumuzun adı fəza fiqurlarıdır. Bu mövzunun izahını vermək üçün əlbəttə kitabdakı terminləri də oxuyacaq, başa düşməyə çalışacaq, təhlil edəcəyik, öz bildiyimiz formada göstərməyə çalışacaq və bir dənə proqram yükləmişəm, GeoGebra. Düzdür, mən özüm də tez əyləm. Qurdalamışam proqramı, amma az çox biraz öyrənmişəm. O proqramı da yükləmişəm, o sizə lazım deyil yəni. O proqramı yükləmişəm, çünki fəza fiqurlarının çoxusu görə bilmir. Yəni ki, uşaqların çoxusu fəza fiqurunu görə bilmir. Yəni ki, mən başa salsam da, bir belə deyim, 40% başa düşsək, 60% yox. Amma mən ümid edirəm ki, həmin proqram vasitəsilə fəza fiqurlarını göstərəndə sağını, solunu, üzünü, filanını ən azından bu 80-90% rahat şəkildə başa düşəcək. 10% də diqqətsizlik etdiyi üçün başa düşməz yəqin ki. Başlayaq. Birincisi, əvvəldən deyim ki, fəza fiqurlarının haqqında danışında bu mövzuda prizma və piramidalar haqqında danışılır. Ona görə hindidən yazın. Prizma və piramida. Birinci bu sözləri yadda saxlayın. Prizmalar və piramidalar. Yazıram bura. Prizma, bir də piramida. Qorxmayın, hamısını su kimi öyrənəcək. Çox asan bir mövzu olacaq. Diqqətlə, qulaq asos, həvəslə dinləsos. Maraqlı da mövzudur. Prizmalar var və piramidalar var. Birinci prizma haqqında yazıblar. Prizmanın iki paralel üzü, onun alt və üst oturacaqları, digər üzləri isə yan üzləridir. Bunu oxuduq, heç nə başa düşmədik. Bu nədir? Paralel üzü, alt və üst oturacaqları. Əlbəttə başa düşməsiniz. Gəlin, hər dəfə kitabdan oxuyaq. Sonra gedək başa düşməyə çalışaq. Sonra gəlin, tezdən həmin cümləni oxuyaq. Görün, onu necə rahat şəkildə başa düşəcəksiniz. Gəlin, birinci mən bunu axıra kimi tamamlayayım. Prizma oturacağındakı fiqurun adı ilə adlandırılır. Prizmanın yan üzlərinin sayı oturacaq çox bucaqlısının tərəflərinin sayına görə dəyişir. İndi keçək bu proqrama, o cümləni tezdən oxuyacaq. Mən burada öz izahımı verməyə çalışım sizə. Bir dənə prizma çəkirməyə çalışaq. Məsələn, üç bucaqlı prizmadan başlayaq da. Siz biraz səbirli olun. Bir dənə üç bucaq çəkməyə çalışım burada. Baxın. Üç bucaq. Üç bucağı çəkdik. İndi bunu prizma formasına götürək. İndi diqqətlə qulaq asın, başa düşməyə çalışın. Baxın, prizma nədir? Prizma üçün, məsəl üçün, üç bucaqlı prizma deyirlərsə, üç bucaqlı prizma. Üç bucaqlı prizma deyəndə bunu başa düşün. Deməli, bir dənə fiqur var, cisim var. Fəza fiqurlar cisim formasında olur. Yəni ki, bir dənə cisim var. Bu fiqurun oturacağı üç bucaqlıdır. Əgər üç bucaqlı prizma deyirsə, bu fiqurun deməli oturacağı üç bucaqlıdır. Yəni ki, bax, üç bucaqlı çəkirik. Bu üç bucaqlı. Və, baxın, baxın, baxın. İndi bunu qoy çəkim. Sonra kitaba da qayıtacağım. Deməli, baxın, bax, bu üç bucaqlı prizmadır. İndi, üç bucaqlı prizmanın oturacaqları var. Yəni ki, aşağısı, baba belə rahat görə bilirik də, aşağısı və yuxarısı. Görürsünüz, göstərə bilirəm, bax, aşağısı və yuxarısı. İkisi nədir? Üç bucaqdır, bax, aşağısı və yuxarısı. İndi, qayıdıram, kitabdan tezini oxuyuram. Baxın, prizmanın iki paralel üzü, prizmanın iki paralel üzü, bax, bunu demək istəyir. Prizmanın iki dənə paralel üzü var. Yəni ki, bu üç bucaqla, baxın, bu üç bucaqla yuxarıdakı, bu üç bucaq bir-birinə paraleldir. Görürsünüz, bax, bu da bu istiqamətdə gedir, bu üç bucaq da bu istiqamətdə gedir. Yəni, bu üç bucaqla, bu üç bucaq bir-birinə paraleldir. Bunu demək istəyir. Prizmanın iki paralel üzü onun alt və üst oturacaqları, görürsünüz, altda və üstdədir. Alt və üst oturacaqları adlanır. Deməli, prizmanın iki dənə oturacağı olur. Alt və üst. Digər üzləri isə yan üzlərdir. Yəni, yan üzlər də hansılardır? Qayıdaq bu üzə, bir dəqiqə proqramanı. Bu da yan üzlərdir. Baxın, bir dənə yan üz görürsünüz, bu üz böz bizi nədir? Fırladıram, ikinci yan üz fırladıram, üçüncü yan üz bu formada. Yəni ki, bunlar, atın bunu belə özü fırlansın, bunlar yan üzlərdir. Yaxşı, bunlar yan üzlərdir və bunlar oturacaqlardır. Prizma başa düşürüz. Deməli, prizma deyiləndə, tezdən başa salmağa çalışayım. Prizma o deməkdir ki, iki dənə paralel fiqur olur. Yəni ki, aşağıda və yuxarıda eyni fiqur bir-birinə paralel olur, eyni ölçüdə fiqurlar və eyni fiqurlar. Və sonra bunların yan üzləri olur. Bunlara oturacaq deyirik, prizmanın oturacaqları bunlara yan üzlərdir. Yəni, yanda onlara yan üzlər, yuxarı və aşağıda bir-birinə paralel olan hissələrinə isə oturacaqlardır və buna prizma deyilir. Əgər
Bir cisimde iki tane üs birbirine paralel ve aynı figürlerden ibaret ise biz bu figüra ne diyecek? Bu cisme ne diyecek? Prizma diyecek. Ve sen bunu ömürlük yadda saxlayın. Ve eğer siz bunu başa düşmüşsünüzsə, çok güman ki tezden qayıdıram bura. Bu cümleyi rahat düşe başa düşürüz. Prizmanın iki paralel üzü onun altı üst oturacakları, diğer yüzlə isə yan üzlərdir. Ve deyir ki, prizma oturacağındaki figurun adı ilə adlandırılır. Yəni prizma bir şey deyil. Prizma ümumi bir addır. Cürbəcür prizmalar var. 3 bucaqlı prizma, 4 bucaqlı prizma, 5 bucaqlı prizma, 6 bucaqlı, 10 bucaqlı, 15 bucaqlı prizma. Və deyir prizma nədir? Oturacağındakı figurun adı ilə adlandırılır. Bax, bunu demək istəyir. Baxın, indi biz bu prizma adını necə deyəcək? Boş prizma deyəcək. Deyəcək ki, 3 bucaqlı prizma. Çünki bunun oturacağı nədir? Bax, aşağısı və ya yuxarısı. Oturacaq bunlar da düzdür. Bunun oturacağı nədir? 3 bucaqlı. Və sən biz buna 3 bucaqlı prizma deyəcək. Bu qədər sadə. Artıq prizmanı başa düşürsünüz. 5 4 bucaqlı olsaydı biz buna 4 bucaqlı prizma deyərdik. 5 bucaqlı olsaydı 5 bucaqlı prizma deyərdik. Gəlin bir dənə 3 bucaqlı prizmadan əlavə başqa bir prizma da çəkək, siz başa düşə bilərsiniz deyə. Məsələn, bu dəfə 4 bucaqlı prizma çəkək. Bir dəqiqə. Mən bunu tezəsini açım. Yeni. Da saxlayın eləmirəm. 4 bucaqlı prizma çəkməyə çalışaq. Birinci bir dənə 4 bucaqlı çəkək. Elə 4 bucaqlı çəkirik. Əla. İndi prizma çəkməyə çalışaq. Baxın, oturacaq 4 bucaqlıdır. Düzdür, bax, bir dənə 4 bucaqlı yuxarı qalxızıram. Görürsünüz? Oldu 4 bucaqlı prizma. Və salam, bu da hazır. Baxın, ücə bunun oturacağı 4 bucaqlı olduğu üçün biz buna 4 bucaqlı prizma deyirik. Biz 6 bucaqlı olsaydı oturacağı nə deyəcəkdik? 6 bucaqlı prizma. Bu qədər asandır. Artıq siz prizmaları necə oxumağı da bildiniz, prizmanın nə olduğunu da bildiniz. Prizma nədir? 2 dənə oturacaq olur, bir-birinə paralel və bu 2 dənə paralel figurlar eyni figurlar olur və eyni ölçüdə figurlar olur və bu zaman prizma yaranır. Yaxşı? İndi bu prizmanın yenə də bax, yan üzlərini görürsünüz. Atın bu üzə özünüz baxın. Baba, yavaş yavaş göstərir sizə. Bir dəqiqə saxlayaq. Bax, bu yan üzlərdir. Görürsünüz? Bu yan üzlərdir. Oturacağı hansıdır? Aşağısı və yuxarısı. Yəni ki, bir-birinə paralel olan bu iki dənə figur, yəni ki, 4 bucaqlı bizim prizmamızın oturacağı. Ona görə biz bunu necə adlandıracağıq? 4 bucaqlı prizma adlandıracağıq. Keçdik. Prizma haqqında danışdıq. Artıq bu abzası başdan ayağa başa düşdük. Prizmanın iki paralel üzü onun alt və üst oturacağı, digər üzü isə yan üzlərdir. Bunu başa düşmüşük bax. Prizma oturacağı figurun adı ilə adlandırılır. Yəni ki, 3 bucaqlısa oturacağı 3 bucaqlı prizma, 5 bucaqlısa 5 bucaqlı prizmadır. Yəni ki, oturacağındakı figurun adı ilə adlandırırıq prizmanın. Prizmanın yan üzlərinin sayı oturacaq çox bucaqlısının tərəflərinin sayına görə dəyişir. Bir söz nə demək istəyir? Bax, bunu da başa düşün. Əgər bir prizmanın oturacağı 4 bucaqlıdırsa, bax 4 bucaqlı da, bunun yan üzlərinin sayı 4 dənə olacaq. Bax, yan üzlərindən danışan 1, 2, 3, 4. Dəqiqəmin olmaq üçün 4 dənədir. Gəlin belə başlayalım. Bir dənə A hərfanı. Bir dəqiqə. A zadı var burada. Fərqi yoxdur. Bax, B-dən başlayalım. Bax, B-dən başlayırıq. Bax, B-dən başlayalım. Bu 1 üz, bu 2-ci üz, bu 3-cü üz və bu da 4-cü üz. Görürsünüz, bak, tezdən gəldim B-yə. B-dən başladım. Bak, B-nin bu tərəfinə başladım. 1, 2, 3, 4. Deməli, oturacağı 4 bucaqlı olduğu üçün 4 dənə yan üz olur. Bəs 1-dən oturacağı 6 bucaqlı olsaydı, o zaman nə olacaq? 6 dənə yan üz olacaq. 7 bucaqlı olsa, 7 dənə yan üz olacaq. Yan üzdür ama. Amma ümumi üzlərin sayısı nə olacaq? Ümumi üzlərin sayı yan üzlərinin sayına 3-də gəl 2 gələcək. Yəni ki, yeri gəlmişkən bunu da artıq düsturunu verək, məntiqin də başa düşmüşük. Prizmada üzlərin sayını soruşanda, belə deyim, üzlərin sayını soruşanda üz. Gəl bunu silim, aşağısına yazaq. Baxın, prizmada bizdən üzlərin sayını soruşa bilərlər. Üzlərin sayını, tillərin sayını, mən qısa-qısa yazacağım, til və təpə nöqtələrin sayını soruşa bilərlər. Təpə. Deməli, biz prizmanın nə olduğunu bildik. Düzdür mü? Necə oxunur bildik, adı necə adlandırılır, bir şəkli yönündə bildik biz bunu necə adlandıraq, bunun hamısı başa düşdük. İndi prizman üzlərinin sayı neçin olacaq? Əgər bir prizma n bucaqlı prizma deyilirsə, n-nı elə belə deyilir. Məsəl üçün, 7 bucaqlı ola bilər n-nın yerində, 8 bucaqlı ola bilər, 12 bucaqlı, fərq yoxdur. Nə deyirsə, prizman üzlərinin sayı neçin olacaq? N
Üste gel 2. En üste gel 2. Niye? Niye en üste gel 2 oldu? Çünkü bir prizma en uzaldıysa, mesela 10 uzaldıysa, demeli onun yan yüzeyin sayısı ne olacak? Bayağı öğrendik. 10 tane. Çünkü demiş ki oturacak ne kadar uzaldıysa yan yüzeyin sayısı o kadar olur. Yani ki prizmanın üzerinin sayı, yan yüzeyin sayısı en kadar olacak. Üste gel 2 hardan geldi? Çünkü benden ümumi yüzeyin sayısı soruyor. Yan yüzeyi mesela 10 uzaldıysa 10'da ne olur? Üste gel 2, bak bunun oturacaklar da var. Aşağı ve yukarı o paralel olanlar. O oturacaklar da 2'den olur değil mi? 2'den ne artık olmuyor? Az da olmuyor. Prizmada bunun 2'den oturacak olur. Aşağı ve yukarı. Plus 2 de oradan emele geldi. Ona göre de rahat şekilde sizden soruşan dedi ki şifa diyebiliriz. 12 buzağlı şekil çekmeye ihtiyaç yoktu. Şekile bakmaya ihtiyaç yoktu. Değilse ki 12 buzağlı prizmanın neçinde ne üzü var? 12 üstte gel ki. Avtomatik beğenip geçelim ki 12 buzağlıysa bunun oturacağı 12 buzağlıdır. Oturacağı 12 buzağlıysa demeli bunun 12 tane yan üzü var. Düzdü. Ve 12 yan üzü varsa üstte gel 2 tane de oturacağı var. Aşağı ve yukarı. Demeli 12 üstte gel ki 14 tane üz emele gelir. Demeli üzden sonra rahat şekilde tapabildiniz. Keçdik. Bəs tillər nədir? Keçək bu üzrə, hələ bu fiqurun üzərinə baxaq. Tillər. Baxın, bu xəttlərdir. Çəkilmiş xəttlər. Yəni neçə dənə xətt varsa onu soruşur bizdən. Tillər bu deməkdir. Tillərin sayı nə olur? Fikir verin. Düsturu xahiş edəcək. İndi bu 4 bucaqlıdır. Düzdür? 4 bucaqlı prizmadır. Çünki bunun oturacağı nədir? 4 bucaqlı. Yuxarısına aşağına baxdı 4 bucaqlıdır. Əgər 4 bucaqlı prizmadırsa deməli bunun aşağısında neçə dənə xətt var? Baxın. Aşağısında 4 bucaqlı var da 4 dənə. Adı üstündə 4 bucaqlısa deməli aşağıda 4 dənə xətt var bir oturacağında. Bəs digər oturacağında yuxarıda. Yuxarıdakı da 4 bucaqlı olur da deməli burada da 4 dənə xətt var. Deməli 2 dənə 4 4 saydıq bu şey. Niyə 8 demirəm? Başa düşürsünüz. 2 dənə 4 4 saydıq. Bəs burada başqa xəttlər də var axı. Bu 2 dənə oturacağı birləşdirən yenə də 4 dənə xətt var. Yəni ki bunun 4 dənə təpə nöqtəsini, bunun 4 dənə təpə nöqtəsini və aşağıdakinin 4 dənə təpə nöqtəsini birləşdirən bu xəttlər var. Bax 1 2 3 4. Deməli oturacaq 4 bucaqlı olanda 1 bir dənə 4 dənə 4 dənə xətt aşağıda, 4 dənə xətt yuxarıda və 4 dənə xətt də aşağı ilə yuxarını birləşdirən xəttlər. Deməli 3 dənə 4 yarandı. Və buradan biz düstur çıxarda bilərik. Deməli əgər oturacaq 6 bucaqlı olsaydı, deməli 6 dənə xətt aşağıda, 6 dənə xətt yuxarıda, yəni ki til yuxarıda və 6 dənə də onların təpə nöqtəsini yuxarıdan aşağıya birləşdirən xətt olacaq. Yəni ki 3 dənə 6 olacaqdı. Deməli biz buradan düstur çıxardırıq ki, əgər bizdə n bucaqlı prizmanın neçə tili var soruşanda düsturumuz nə olacaq? 3 vur n. Çünki bayaqda 3 dənə oldu. Aşağıdakılar, yuxarıdakılar və aşağıdan yuxarını birləşdirənlər. Deməli, məsələn, bizdən misal üçün deyək. 8 bucaqlı prizmanın neçə tili var soruşulsa, 3-ü 8-ə vurursa cavab olacaq 24. Bəs 15 bucaqlı prizmanın neçə tili var soruşanda nə şəkil çəkirəm, nə bir şey. 15-i 3-ə vurursam cavab 45. Yaxşı? Keçdik təpə nöqtələrinin sayına. Təpə nöqtələrinin sayı üçün də düsturu göstərim sizə. Bir dəqiqə başqa yerə girdim. Deməli, təpə nöqtələrinin sayını soruşanda baxın. Yenə də 4 bucaqlı prizma üzərindən göstərirəm. 4 bucaqlı prizmanın aşağısında 4 dənə nöqtə var. Düzdür? Başqa bir nöqtə var? Yox, bir də yuxarısında 4 dənə nöqtə var. 1, 2, 3, 4, 5, sağ. Deməli 2 dənə 4 dənə nöqtə olur. Bir aşağıdakı oturacaq, bir də yuxarıdakı oturacaq. Deməli 4 bucaqlı prizmadırsa bu 4, 4. Yəni ki 2 dənə 4, yəni ki 8 dənə təpə nöqtəsi oldu. Və burada düsturumuz nə olacaq? Təpə nöqtələrinin sayını soruşanda 2-ni vuracağıq enə. Yəni ki, n bucaqlı, məsələn, 12 bucaqlı prizmanın neçə təpə nöqtəsi varsa soruşanda 2-ni 12-yə vuracaq. Bu da nə deməkdir? Əgər 12 bucaqlı prizmadırsa, bunun oturacağında 12 dənə təpə nöqtəsi var da 12 bucaqlının. Və həmçinin yuxarısında da eyni fiqurda 12 dənə təpə nöqtəsi yuxarıda var. Aşağıda nöqtələr yoxdur. Yəni ki, belə deyəndə aşağıda var, yuxarıda var. Aşağıdan yuxarını birləşdirmək üçün əlavə neçə nöqtə yazad falan heç nə yoxdur axı. Şəkildən də görürük. Əsas nöqtələr harda olur? Oturacaqlarda. Va tezdən qayıdıram həmin şəkilə. Mən hər dəfə bunu açıram. Bir dəqiqə. Tezdən anı bu da lazım bizə. Qayda həmin şəkildə. Nöqtələr ancaq hardadır? Yuxarıda və aşağıda. Yəni ki, oturacaqda başqa bir nöqtə var? Yox, bunlar xəttlərdir sadəcə olaraq. Deməli ona görə də 20 bucaqlı prizmadırsa, deməli oturacağı 20 bucaqlı və 20 dərəcə təpə nöqtəsi burada var, 20 dərəcə yuxarıda. Yəni ki, 2 vur 20. Bu qədər sadə. Düsturumuz nə oldu? 2 vur n. Və hamısını öyrəndik. Öyrəndik. Prizmanı mükəmməl şəkildə bütün məlumatları dəqiqliklə verdik. Yəni narahat olmayın. Keçək piramida. Yazaq bura piramida. Piramida. Piramida da n bucaqlı olacaq. Gəlin bir dənə bu. Belə eləyək bu cədvəl kimi. Bax piramida da üzlərin sayı üçün düstur bura yazacağam. Amma hələ birinci piramidanı öyrənək.
tilden saysın bura, təpələrin sayını tapmasını düsturu buraya yazacağım. En güzelli piramida için. Ama hala birinci piramidanı öğreneyim. Prizma bildi ki, bayağı öğrenəndə ve iki dənə üzü olur, yani ki çok üzü olur, o heç. Yani ki bir-birinə paralel iki üzü olur ve eyni figurdan ibaret olur ve biz bu zaman buna prizma deyirik. Biz piramida nedir? Piramidanın bir dənə oturacağı olur. Bir de ucu biz gelir. Yani ki, bak şekillerini görürüz. Piramida deyəndə Misir ehramlarda belki yadınıza düşür. Ne olur? Ucu bizdir de. Deməli, piramidadan danışanda piramidanın prizma kimi iki tane bir-birinə paralel yüzü olmur. Yani ki, bak mesela burada şekilde görürüz. İki tane bir-birinə paralel yüz var. Ama bu prizmadır. Piramidada isə bir tane aşağı olur, yuxarıda yüz olmur. Yani buna paralel yüz olmur. Yuxarısı gedir bir nöqtəyə birləşir. Yani ki, bir tane oturacaq olur və o oturacağın bütün nöqtələri gedir bir nöqtəyə birləşir. Yani piramidanı da çəkməyə çalışaq. Bir dəqiqə. Bunu bağlayaq, təzəsini açaq. Yenisi saxlanıcı eləməyə ehtiyac yoxdur. Bunu da açaq. Anı. Neçə bucaqlı piramidi? Burada da hazır piramid olmalıdır. Bir dəqiqə. Deməli. Baxın. Gəl. Bu da oldu bizim piramidamız. Yəni bunu da götürüm, çevirim sizin üçün. Baxın, bu oldu piramida. Piramida da prizma kimi oturacağına göre adlanır. Bunun bir tane oturacağı vardı ama obrisi kimi iki tane değil. Oturacağı nedir bu piramidanın? Bak, oturacağı budur da. Bak bu. Piramidan, bu piramidan oturacağı ne oldu? Üç bucağ. Oturacağı üç bucağ oldu. Həmişə üç bucağ olur, yox. Yani piramidan oturacağı beş bucağ, on iki bucağ. Ne istəyən ola bilər. Deməli, hal-hazırda üç bucağ olduğu için biz bu piramida ne deyirik? Üç bucağlı piramida. Prizma kimi. Bunu da oturacağına göre adlandırır. Çok, çok sadə. Demek ki, prizma ne? Eyni şeydir. Sadəcə olaraq bunun nədir? İki tane oturacağı yok, bir tane oturacağı var ve o bir tane oturacağının bütün təpə nöqtələri gedir yuxarıda bir nöqtəyə birləşir. Deməli ne oldu? Piramida oturacağı göre alalım ve buna üç bucaqlı piramida deyicek. Ve piramidanın da yan üzlərinin sayı prizmada olduğu kimi oturacaq neçə bucaqlıdırsa yan üzlərinin sayı o kadar. Məsələn, oturacaq nədir? Üç bucaqlı indi görürük, düzdür. Deməli yan üzlərinin sayı da üç də olmalıdır. Bak, bir, bak, bu ikinci yan üz, bu da üçüncü yan üz. Və salam, sonra tezdən eyni şey başlayır. Bir, iki, üç. Deməli, nə oldu? Oturacağı neçə bucaqlıdırsa bu piramidanın, deməli yan üzləri de o kadar olur. Məsələn, bu piramidanın oturacağı 4 bucaqlı olsaydı, yan üzlərinin ne olardı? 4 dənə. Gəlin qayda bir dənə 4 bucaqlı piramidada çəkməyə çalışaq. Bir dəqiqə. Bağlayaq bildirişi. Getdi, YouTube'a girdi. Hə, mən ne dedim? Fikrimi yayındırdı bu bildiriş. Bir dənə çox bucaqlı çəkək, yəni ki 4 bucaqlı çəkək. Hə, birinci bunu bağlamalıyıq da biz. Deyirəm, axı nəsə. Yenisini açaq. Bir dəqiqə, vaxtımız biraz gedəcək. Yeni. Qayd etmə. Əla, hə. Bura gəlik. Dən 4 bucaqlı çəkməyə çalışaq. Hələ 4 bucaqlı. Sonra bunu piramida formasına salaq. Bu da oldu bizim piramidamız. Bayağı 3 bucaqlı piramida çəkmişdik, düzdür. Bu da oldu 4 bucaqlı piramida. Tam aydın başa düşərsiz yəqin ki artıq. Bax, oturacağı nədir? Yəni, aşağı elədim. Aşağısı nədir? Oturacağı. 4 bucaqlı. Oturacağı 4 bucaqlı neçədən yan üz olmalıdır? 4 dənə. Bax, doğrudan da bu 1 yan üz, bu 2-ci yan üz, bu 3-cü yan üz, bu da 4-cü yan üz. Mən belə atım fırlansın özü, siz də baxın. Baxın, 1, 2, 3, 4. Sonra tezdən başlayır. Düzdür, 4 dənə yan üz oldu. Oturacağı 4 bucaqlı olduğu üçün bunun 4 dənə yan üz oldu və bunu necə adlandırır? 4 bucaqlı piramida. Bu qədər sadə. Yaxşı, yan üzlərinin sayını başa düşdük. Onda bu piramidanın ümumi üzlərinin sayı nəsə olacaq? Yan üzlərinin sayının üstünə bir dənə 1 gəlcəkdə və salam. Çünki bunun bir dənə oturacağı var. Prizmada nə gəldik? Üstünə 2 gəldik. Yan üzlərinin sayına 2 gəlirdik. Çünki 2 dənə əlavə oturacağı var. Bunun amma bir dənə oturacağı var. Deməli bunun üzərinə 1 gəlcəkdə və salam. Bu qədər sadə. Deməli piramidada üzlərinin sayını soruşanda n bucaqlı piramidanın üzlərinin sayını sizdən soruşanda n üstə gəl 1 düsturundan istifadə edirsiniz. Mənasını başa düşürsünüz, düsturu əzbərləməyə də ehtiyac yoxdur. Yəni 12 bucaqlı piramida soruşursa məndən deyir ki, 12 bucaqlı piramida neçə üzü var? 13 dənə. Çünki 12 bucaqlı piramidasında onun 12 dənə yan üzü var.
12 tane yan üzü varsa üstte gel bir. Yani ki bir tane de oturacak. Ümumilikdə 13 tane üzü var. Ümumilikdə. Yaxşı, tirlərin sayını soruşanda, yani ki xəttlərin sayını soruşanda, gəlin baxaq buna uyğun, tam məntiqi tutun. Əgər tirlərin sayını soruşursa, məsələn 4 bucaqlı piramidadan götürəndə bunun aşağıda 4 dənə nəyi var? Xətti var da. Əgər oturacağı 4 bucaqlısa deməli 4 dənə xətti var və ya n bucaqlısa deməli n dənə xətti var. Düzdür? Bunu başa düşdüm. Bir də xəttlər hardadır? Yəni ki tirlər bir də yuxarıda bir tane tepe noktası var. Ora birleşen xəttlər var. Yəni ki, əgər oturacaq 4 bucaqlısa bunun 4 tepe noktası nə var? Yəni göstərirəm. Yox, çox aşağını, bax aşağını. Bunun 4 tane oturacağın tepe noktasından xırda xırda xəttlər görürsünüz. Bak, bu tepe noktası gedib yuxarı birləşir, bu gedir yuxarı birləşir. Yəni ki 4 tane xətt çəkilməlidir avtomatik. Yəni ki n bucaqlı piramidadırsa n dənə aşağıda xətt olmalıdır və o n dənə tepe noktasının yuxarıya birləşən n dənə xətt olmalıdır. N n neçə oldu? 2 dənə n. Yəni ki 2-ni n-ə vurmalı. Bu 4 bucaqlı piramidanın neçə dənə tili oldu? 4 burada, 4 də yuxarı. 8 dənə. Yəni ki 2 vur 4. Demə buradan düz durmuş çıxır ki n bucaqlı piramidanın tillərinin sayı 2 vur n ilə tapılır. Məsələn, 9 bucaqlı piramidanın soruşsa bizdən neçə til var? Şəkildə çəkməyə ehtiyac yoxdur. 2 vur 9, 18 dənə tili var. Bəs 17 bucaqlı piramidanın neçə tili var? 17 vur 2, 34. Demə 34 dənə tili var. Təpə nöqtələrinin sayını soruşanda isə təpə nöqtəsi neçə dənə olar? Va 4 bucaqlı piramidadır bu. 4 bucaqlının 4 dənə təpə nöqtəsi var hələ ki. Oturacağının. Düzdür. Deməli n bucaqlı piramida olsa oturacağı da n bucaqlı olar. Deməli n də təpə nöqtəsi olar. Üstə gəl 1. Bir dənə lap təpədə nöqtə olur axı. Yəni neçə bucaqlı piramida deyirdisən? Məsələn 12 bucaqlı piramidadırsa bunun məxrəc deyəcəyim. Bunun oturacağında 12 dənə təpə nöqtəsi olur. Düzdür? 12 bucaqlı da oturacağı. Və plus 1. Bir dənə də bir dənə yuxarıda bir dənə nöqtə olur. Hamısı gəlir ora birləşir. Xətti soruşmur, təpə nöqtələrini soruşur. Deməli düsturumuz nə olacaq? N plus 1. Yəni 4 bucaqlı piramidanın neçə dənə təpə nöqtəsi var? 5 dənə. Bəs 15 bucaqlının 16 dənə, 7 bucaqlının 8 dənə plus 1. Yəni neçə dənə neçə bucaqlıdırsə üzərinə 1 gəlir. Bu düsturları da su kimi öyrəndiniz. Mən ümid edirəm ki, siz prizma, yəni piramidanı rahat şəkildə öyrəndiniz. Gəlin bu mətni də indi oxuyaq. Bu mətni bayaq oxusaydınız heç nə başa düşməzdiniz. İndi rahat başa düşəcəksiniz. Tezini oxuyuram. Prizmanın iki paralel üzü, onun alt və üst oturacaqları, digər üzləri isə yan üzlərdir. Prizma oturacağındakı fiqurun adı ilə adlanır. Prizmanın yan üzlərinin sayı oturacaq çoxbucaqlısının tərəflərinin sayına görə dəyişir. Bu da hamısı başa düşürsə, iki paralel üz nədir bildiniz? Oturacaq fiqurun adı ilə adlanır. Biz artıq bilirik doğrudan oturacaq neçə bucaqlısı onu adlandırır axı. Yan üzlərinin sayı oturacaq çoxbucaqlısının tərəflərinin sayına görə dəyişir. Yəni ki, oturacağı neçə bucaqlısa yan üzləri də o qədərdir. Sonra deyir ki, məsələn, oturacaq 5 bucaqlı olan prizmanın 5 yan üzü. Cəmi isə 7 müstəvi üzü var. Yəni ki, 5 bucaqlısa oturacağı 5 dənə yan üzü var. Amma ümumi üzlərin sayı neçə dənədir? 7 dənə. Çünki 5 dənə yan üzü üstə gəl 2. Həmin oturacaqla göz 7 dənə. 7 müstəvi üzü var. Bax, n plus 2-dən istifadə ediblər. Düz prizmanın yan üzləri düz bucaqlılardır. Yəni ki, yan üzlər düz bucaqlılar olur. İndi mən prizmanın şəklini sildim də var. Bax, yan üzlər bunlar idi də. Düzdür. Bax, yan üzə baxın. Düz bucaqlıdır. Yan üzə baxın, düz bucaqlıdır. Yan üzləri düz bucaqlı olur. Nəyin? Düz prizmaların. Yaxşı. Oturacağı düz bucaqlı olan düz prizmaya düz bucaqlı paralipet də deyilir. Bu heç, bunun haqqında onu keçdik növbəti dərslərdə. Yəni ki, oturacaq biz demirdik 5 bucaqlı piramida, 5 bucaqlı prizma dedik buna, 5 bucaqlısa 6 bucaqlısa 6 bucaqlı prizma, 4 bucaqlısa 4 bucaqlı prizma, düz bucaqlısa düz bucaqlı prizma da deyə bilərsiniz. Amma biz buna başqa adla eyni şey də prizma aiddir. Düz bucaqlı paralipet dedik, bunu demirik. Düz bucaqlı paralipet də deyilir. Bunun haqqında ayrıca keçiləcək. Piramida oturacaq, piramida haqqında danışdıq. Piramida oturacağı istənilən çox bucaqlı olan fəza fiqurudur. Bayaq danışdıq da, yəni ki hər hansı bir çox bucaqlı ola bilər. Piramidanın yan üzləri ortaq təpəli üç bucaqlardır. Necə ki, bunun yan üzləri düz bucaqlar deyildi. Burada yan üzlər üç bucaqlar olur. Bax, bu üç bucaqdır. Yan üzlərdən danışırıq. Ortaq nə isə olur. Amma yan üzlər avtomatik üç bucaq yaranır. Ortaq üç bucaqlardır. Piramidalar oturacaq çox bucaqlısı ilə adlandırılır. Yəni ki, əgər bunun oturacağı 4 bucaqlısa, biz buna 4 bucaqlı piramida, 5 bucaqlısa 5 bucaqlı piramida, 3 bucaqlısa 3 bucaqlı piramida deyirik. Prizmada olduğu kimi. Hər şeyi mənə elə gəlir ki, rahat öyrəndik. Bir-iki dəfə də bu izah hissəsinə baxın, sonra tapşırıq eləməyə çalışın. Mən deyəcəm onsuz da çox rahat şəkildə başa düşsəyiz. Tapşırıqlar üçün heç nədir. Mövzunu tam dərk edirsə, ona görə mən mövzuya daha çox uzun vaxt ayırdım ki, tapşırıqlar heç nədir. Gələ, bax, birinci tapşırıq. Başa düşməyənlər burada ilişib qalacaq, amma biz su kimi eləcəyik. Prizmaların oturacağının formasına asılı olaraq üzlərinin, tillərinin və təpələrinin sayını əks etdirən cədvəli dəftərinizdə çəkin və doldurun. Və deyik 8 bucaqlı prizmanı da əlavə edin bura cədvələ. 8 bucaqlı da deyik siz yazın da bütün hər şeyini.
Heç nə, bizim üçün problem deyil. Böyük deyik, bunu 2 dəqiqəyə yazaq. Düzdür. Peki, mələ balacalaşdırırım. Düsturları da baxa bilərsiniz. Göstərəm, yadınıza düşsün deyə belə. Baxın, prizmadan danışır da. Hamısı prizmadır da, düzdür. Üçbucaqlı prizmanın adı. Deyir ki, üçbucaqlı prizma, yəni ki, beşbucaqlı prizmadır. Bak. Yo, burada adını verib ki, adı üçbucaqlı prizmadır. Prizma adı üçbucaqlıdır. Üzlərin sayı neçədir? 5 nə verib bizə. Düz deyir də. Çünki düsturumuz neydi? Artıq düsturları öyrənmişsiz də. N üstə gəl 2. Bak, N üstə gəl 2. Tillərin sayı 3 vur N, təpələrin sayı 2 vur N idi. Tillərin sayı neçə idi? 3 vur N. Deməli, əgər bu 3 bucaqlı prizmadırsa, bak 3. Deməli, tilin sayı neçə olacaq? 3 vur N idi də bizdə. Yəni ki, 3 vur 3. Deməli, tillərinin sayı 9 dənə olacaq. Düzdür mü? Yazırsınız bura 9. Vəssalam. Təpə nöqtələrin sayı neçə olacaq? 2 vur N idi. Bak, düsturumuzda 2 vur N. Bak, burada. 2 vur N idi təpə nöqtələrin sayı düsturu. Və necəcəyik? 3-ü vuracaq 2-yə. Və 2-ni 3-ə fərqi 30 cavab olacaq 6. Düz bucaqlı prizma. Düz bucaqlı prizma nə deməkdir? Düz bucaq bilir ki 4 bucaqlı deməkdir. Düz bucaqlı bir üstə nədir? Düz bucaqlı nədir? 4 bucaq var, 4 tərəf var da. Deməli üzlərin sayı neçə olacaq? N plus 2. Yəni ki 4 bucaqlı prizmadırsa 4 dənə yan üzü var. Üstə gəl 2 dənə də nəyi var? Oturacaqları. Deməli 6 dənə ümumilikdə üzü var. Tillərin sayı nə olacaqdı? 4 bucaqlısa 4-ü vururuq 3-ə. 12-yi özləri yazırlar. Təpə nöqtələrin sayı neçə olmalıdır? 4-ü vurmalıyıq 2-yə. Olur 8. Yəni Tili soruşanda 3-ə vururuq, təpə nöqtələri soruşanda 2-yə vururuq, üzlərin soruşanda üstünə 2 gəlirik. Bu qədər sadə. Yenə də bax 6 bucaqlı prizma. 6 bucaqlı deyibsə 6-nın üstünə 2 gəlirik, olur üzlərin sayı 8. Burada nə edirik? 3-ə vurduq, burada 2-yə vurduq. 6-nı 3-ə vururuq 18 və 6-nı 2-yə vururuq 12. Yəni təpə nöqtələrin sayı 12. Burada 12-ni yazırsınız. 8 bucaqlı prizmanı da özünüz əlavə edirsiniz. Deməli üzlərin sayı deyirəm 8 üstə gəl 2, 10 yazacaqsınız. Tillərinin sayı nə idi? 3 vur 8, 24 yazacaqsınız. Təpə nöqtəsinin sayı neçə idi? 2 vur 8 düzdür. Bax, bu düsturlar bir üstə 3 vur N, 2 vur N. Olacaq 16. Su kimi başa düşmüşüksə, rahat şəkildə həll edirsiniz. Bəlkə bu izaha baxmırsınız artıq. Yəni ki, mövzu sahəni dinləmişsinizsə, artıq bunları özünüz eləməyə cəhd edirsiniz və görürsünüz ki, rahat alınır. Sonra video izahla yoxlayın. İkinci tapşırıq dedik ki, şəkildəki fiqurların adlarını, üzlərini və tillərinin sayını əks etdirən cədvəl qurun. Fiqurun oturacağının dəyişməsi ilə yan üzlərinin sayının dəyişməsini yazı olaraq təqdim edin. Başa düşdünüz nə deyir? Tezini oxuyuram. Şəkildəki fiqurların adlarını deyir yazın. Üzlərini və tillərinin sayını əks etdirən cədvəl qurun. Yəni ki, həm adını yaz, bir də ki, üzlərini və tillərinin sayını göstərən cədvəl yazın. Üz və til, təpə nöqtəsini deməyib, hə? Baxın, üzlərini və tillərini, bəli. Fiqurun oturacağının dəyişməsi ilə yan üzlərinin sayının dəyişməsi yazılır. Onu artıq biz öyrənmişik. Deməli, birinci adını oxumağı çalışacağam. Bunun oturacağı neçədir? Bax, oturacağına baxıram. Əsas oxumaq istəyirəmsə bunun adını. Görürəm, bax, 3 bucaq var da oturacağında. Deməli, bu nədir? 3 bucaqlı nə? Prizma deyin, buna piramida deyin. Əlbəttə piramida. Niyə? Çünki 2 dənə paralel üzü yoxdur ki, bax, bunların 2 dənə paralel üzləri var. 2 dənə oturacağı var. Bunun 1 dənə oturacağı var. Yuxarısı ucubizdir. Ucubiz oldu, mən buna piramida deyirəm. Bəs, bunu necə oxuyacam? 3 bucaqlı piramida. Yazısı 3 bucaqlı piramida. Sonra, ya mən uzatmıram, 3 saat yazmıram. 3 bucaqlı piramida yazdım. Nə deyib? Üzlərinin sayı. Üzlərinin sayı neçə nə olacaq? Piramida da üzlərinin sayı necə tapırdıq? N plus 1. Baba, piramida da N plus 1. Deməli, üzlərinin sayı neçə nə olacaq? 4 dənə. 3 dənə. Yalnız 1 dənə də oturacaq. Üzlərinin sayı oldu 4. Mən deyib yazıram bura. Sözü yazılı yazarsınız. Və nə deyib? Tillərinin sayı. Tillərinin sayı neçə də olacaq? 3 dənə burada. 3 dənə də yuxarı birləşən xətt. Yəni, oturacağı 3 bucaqlı olduğu üçün 3 dənə til burada. 3 dənə til də yuxarı birləşir. Yəni ki, 6 dənə. 3 vur 2. 2 vur N üstünə əsasən tillərin sayı da 6 oldu. Bunun haqqında danışdım, digər şey məlumatlarını da yazdım. Bu nədir? Ucubiz olduğu üçün görürəm ki, piramidadır. Yaxşı. Oturacağı neçə tərəflidir? Neçə bucaqlıdır? Bax, oturacağı budur da. Bax, bax, bax. 4 bucaqlı. Deməli, mən bunu nə deyəcəyəm? 4 bucaqlı piramida. 4 bucaqlı piramida adını yazırsınız. Üzlərinin sayı neçə olacaq? 5 dənə, çünki 4 dənə, 4 bucaqlı olduğu üçün oturacağı 4 dənə yan üz var, bir dənə də özü. Yəni ki, oturacağın özü. 5 dənə üzü oldu. Və tillərin sayı 2 vur N. Yəni ki, 4 dənə burada, 4 dənə yuxarı birləşən. 2 vur 4, 8. Bunu da yazdıq. Bu da piramidada ucu bizdir və oturacağına uyğun oxuyuram. 1, 2, 3, 4, 5. 5 bucaqlı piramida deyirsən buna. Yazırsınız 5 bucaqlı piramida. Üzlərinin sayı 6. Nə? Çünki 5 dənə yan üz yaranır. 5 bucaqlı piramida olduğu üçün, oturacağı 5 bucaqlı olduğu üçün. Bir dənə də bu 5 bucaqlının özü, yəni ki, 5 plus 1, 6 dənə. Tillərinin sayı yenə də 2 vur 5, tillərinin sayı oldu 10 dənə. Bəs salam keçdik 3-cü tapşırığa. Biraz bunu böyüdüm. Aha. Gülnarın çəkdiyi fəza fiqurunun üç bucaq formada 2 oturacağı və düz bucaqlı formada 3 yan üzü var.
Günlar birden fəzavi kuru çekip adını demir bize. Prizma adı, piramid adı ama özümüz təyin edicek. Ve deyir ki, bu ne figurdursa, bunun üç bucak formada, üç bucak formada iki oturacağı var. Aha, iki tane oturacağı var deyirsə bu ne olacak? Prizma olacak da. Başka bir şey olabilir, olabilmez. İki tane oturacağı var. Yani piramidan iki tane oturacağı olur, yok bir tane olur. Demek ki, bilirim ki, aha, ben bunu prizma deyəcəm. Bəs neçə bucaklı prizma deyəcəm. Heç ne, heç ağırını oxumağa ehtiyac yok diye. Eğer bunun oturacakları 3 bucaklısa, 2 tane 3 bucaklı çekip de, bir 3 bucak formunda 2 oturacak çekip. Demek ki oturacak 3 bucaklısa, ben bunu ne diyeceğim? 3 bucaklı prizma diyeceğim. Daha uzun sarı yazmıram, kısa yazdım. 3 bucaklı prizma. Ve sen artık dedim ki, Yunan çektiği figür 3 bucaklı prizma. Ama yeniden okuyalım. Formada 2 oturacak ve düz bucaklı formada 3 yan yüzü var. Doğrudan da bunları birleştirsek ne olacak? Yani ki prizma düzeltsek. Üç bucaklı prizma annesi de ben rahat çekemedim burada. Üç tane yan yüzü yaranacak. Çünkü oturacağı üç bucaklısı üç tane yan yüzü yaranacak ve yan yüzleri düz bucaklı formada olurdu. Yani ki sağında, solunda, qabağında üç tane düz bucaklı əmələ gəlir. Üç yan yüzü günlər hansı özelliği çekmiştir? Artık biz bunu təyin etmişik. Günlər üç bucaklı prizmanı çekibmiş. Yani bunları da silik. Yani, burada balacalaşdı tezden. Keçdik sonuncu, dördüncü tapşırığa. Pendirdən şəkildə göstərilən kimi kəsilib ayrılan hissə hansı fəza figurunun formasındadır? Bu figurun oturacağı hansı çoxbucaqlıdır? Bak, kesiblər, göstərir burada da nə alınıb. Açıq-açıq görəm, bu nədir? Prizma ola bilər, yox, piramidadır. Çünki bir dənə oturacağı var, bir də ucu bir tərəfi var. Düzdür? Demək bu nədir? Piramidadır. Bunun oturacağı neçə tərəflidir? Bak, 1, 2, 3 görürsünüz. Demək bu nədir? Üç bucaqlı piramida. Vəssalam. Bu figurun oturacağı hansı çox bucaqlıdır? Üç bucaqlıdır da. Bunun oturacağı üç bucaqlıdır ve bunun adı nedir? Üç bucaqlı piramidadır. İki tane sual verip ikisinin de cevabını verdik. Üç bucaqlı oturacağı ve üç bucaqlı piramidadır. Ve sen bu da oldu. Fəza figurlarının izahı.